Firdet Telegraf.com-un 15:00-a olan xəbər buraxılışıdır. Günün bu saatına olan günün xəbərlərini təqdim edirik. Ermənilər Azərbaycandan keçib gedəcəklər. Xəltə yayıldı. Paşinyandan tapşırırıq. Səhdətlə bağlı işçi qrup yaradıldı. Rus polkovnikdən diqqət çəkən açıqlama. Azərbaycanda türk məhsulları ucuzlaşır. Yeni qərar. İdmənistan mediasında Qazağın işğal altında olan kəndlərindən 4-ünün qaytarılmasından sonra Səadətdəki dəyişikliyə dair xəritə dərc edilib. Telegraf.com xəbər verir ki, Erməni mediyası Səlahəddin bu istiqamətində delimitasiya prosesi başa çatdıqdan sonra xəttənin dəyişəcəyini və Ermənistan-Gürcüstan magistral yolunun bir hissəsinin Azərbaycanın nəzarətinə keçəcəyini yazır. Erməni Şəhci yazır ki, mayın 20-sindən sonra Gürcüstana Azərbaycan vasitəsilə gedəcəyik. Qeyd edək ki, dörd kəndin qaytarılmasından sonra Səlahəddin tavuş istiqamətində başlanan delimitasiyanın 20 maya qədər tamamlanması gözlənilir. Baş nazir Nikol Paşinyanın qərarı ilə Azərbaycanla Ermənistan arasında dilmitasiya və sərhəd təyyikəsliyi komissiyaları tərkibində işçi qrup yaradılıb. Telegraf.com Novosti Armenia adına xəbər verir ki, işçi qrupa Tavuşun qubernatoru, yerli icmaların rəhbərləri, kənd sakinlərinin nümayəndələri daxil ediliblər. Azərbaycan Rusiyanın ən mühüm ticarət iqtisadi tərəfdaşlarından biri, etibarlı proqnozlaşdırıla bilən və Məsuliyyətli müttəfiq, beynəha qaleyində hörmətli və nüfuzlu ölkədir. Bunu Rusiyalı hərbi ekspert polkovnik İgor Karatshenko deyib. Ekspert xatırladıb ki, bu gün Azərbaycan prezidenti İlham Əliyev Moskvaya işgizay səfədə gələcək. Stat. İlham Əliyev və Rusiya prezidenti Vladimir Putin adasında keçirilən görüşdə Rusiya-Azərbaycan strateji tərəfdaşlıq və müttəfiqlik münasibətlərinin gələcək inkişafının əsas məsələlərinin nəzərdən keçirilməsi, o cümlədən aktual regional problemlər ətrafında hər tərəfli fikir mübadiləsinin aparılması planlaşdırılır. Bundan əlavə Əliyev və Putin Baykal-Amur magistralının tikintisinin başlanmasının 50 illiyi münasibəti ilə bu layihənin veteranları və dəmiz yolu sənayesində işçiləri ilə görüşdə üşəcəy. Yəda salaq ki, Azərbaycan prezidentinin atası Heydər Əliyev Sovet dövründə SSR-in Nazirlər Soveti sədrinin birinci müavini kimi bu strateji magistralın tikintisi ilə bağlı məsələlərlə məşğul olub. Kreml İlham Əliyevin hazırki səfərinə müstəsna əhəmiyyət verir. Birincisi, Azərbaycan bu gün Rusiyanın ən mühüm ticarət iqtisadi tərəfdaşlarından biri, etibarlı proqnozlaşdırıla bilən və məsuliyyətli müttəfiqi, beynəlxalq aləmdə hörmətli və nüfuzlu ölkədir. İkincisi, faktiki Ladaq Rusiyaya xəyanət edən, Qərblə fəal şəkildə flört edən və kollektiv təhlükəsizlik müqavəsə təşkilatındakı üzvlüyünü donduran Ermənistanın fonunda Bakı Kremlə rəsmi və qeyri-rəsmi razılaşmalarını həyata keçirir. Üçüncüsü, son illərdə Azərbaycanın beynəlxalq nüfuzu və imici xeyli yüksəlib. Bu gün Moskvanın nəzərində strateji xarakter daşıyan mehriban qonşuluq münasibətlərinin dəyəri artıb. Dördüncüsü, ABŞ və Avropa Birliyinin həm Rusiyaya, həm də Azərbaycana artan siyasi təzyiqləri kontekstində Moskva ilə Bakının qarşılıqlı dəstəyi və əməkdaşlığı hazırki qlobal geosiyasi turbulensliyə təb qətirməyə imkan verəcək. Rusiyanın ekspert icması Azərbaycan prezidenti İlham Heydər oviç Əliyevin Moskvaya səfərini alqışlayır və onun Rusiya prezidenti Vladimir Putinlə görüşü və danışıqları zamanı ölkələrimiz arasında müttəfiqlik əlaqələrinin möhkəmləndirilməsi üçün yeni razılaşmaların əldə olunacağını gözləyir. Statın sonu. Azərbaycanla Türkiyə arasında gəllillərdə görə vergilərdən münasibətdə 2 qat vergi tutma ləğv edilir. Milli məclisin profil komitələrində müzakirə edilən bu layihənin sabah plenar iclasda qəbul olunacağı gözlənilir. 2023-cü ildə Türkiyə ilə Azərbaycan arasında ticarət dövləyəsi 30% artaraq 7,6 milyard dollara çatıp. Yeni anlaşma qarşılıqlı ticarət dövləyəsinin artırılması baxımından vacib hesab edilir. Ticarət dövləyəsini 15 milyard dollara çatdırmaq hədəflənir. Bu bildirdə deputat Vüqar Bayramov bildirib. Onun sözlərinə görə Azərbaycanın qeyri neft ixracatının 25 faizi məş qardaş dövlətin payına düşür. Stad Türkiyə həm ümumi ticarət dövrliyəsində, həm də qeyri enerji ixracatında Azərbaycanın ikinci ən böyük ticarət tərəfdaşıdır. İqtisad vergi tutmanın ləğv edilməsi Türkiyədən Azərbaycana idxal edilən məhsulların xərcini və qiymətini azalda bilər. Türkiyədən illik idxalımızın həcmi 2 milyard 291 milyon dollardı. İdxalda yüngül sənaye, xüsusən də geyim və qidamanı xüsusi paya malikdir. Bu kontekstdən yaxın dövrlərdə Azərbaycanda Türkiyədən gətirilən mallar ucuzlaşması mümkün ola bilər. İqtisadi baxımdan xərcin azalması qiymətlərin düşməsi ilə müşahidə olunmalıdır. İstatın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.